Bir 30 nəfər dost itirəm. Bir çörək kəsib, bir günləri radioyla danışıb, o əməliyyatı quran. 2 saatdan sonra itirmişəm, torpağa dəfn eləmişəm. Mənim nəyimi və yaxud da ki, hansı bir form, nə lazımdır demək. Demək istəyirəm ki, mənim nəyimə qorxmaq lazımdır mı? Çəkinmək lazımdır mı? Hansı günə çəkinim? Çəkinim nədən ötürü? Namizədliyi verəndə icra başçı dedi ki, sənin oğlanların dedi ki, özdə demə deyə cənab nazirə. Vilayət Eyvazova dərim onları volt edirlər. Deyirəm ki, axı bu belə olmalıdır. Yox, vilayət müəllimə deyəcəm, iki oğlunu ikisi də çıxarsın. İkisi də, biri kapitandır, biri starşı leytenant. Bir gün də deyirəm, gör mümkünsə, cənab nazirə gücüm çatırsa, get denən ki, onları azad edə. Çağırdım, dedim ki, belə-belə bir məsələdir, mənim yolum budur. Bunlar da belə bir qəbul elə bilirlər ki, sən xidmət eləyəsiniz. Raport yazdılar. Dedim, biriniz Azərbaycanın milli qəhrəmanı elə bilərəm ki, Vəzir Orucovdur. Biriniz Azərbaycanın milli qəhrəmanı Elman Hüseynovdur. O raportda bir gün də məndədir. Hansı ki, onlar azad olunması üçün. Dedim, nəylə qorxuzursan? Sən məni əgər 3 dəfə yaralanıb, bu torpaq üçün sürünə-sürünə, xərəkdə məni daşıyıb, mənim göstərişimlə, bu torpaqların 52%, yəni Ağdərə kimi böyük bir rayonun, Xan kəndin 12 kilometrinə getmiş bir komandiri qorxuzmaq olarmı? Və qorxuzmaqla sən bu milləti gözü qıpıq öyrətmək, tərbiyə eləmək istəyirsən mi? Mən də elə qorxub dala dursam, onda mən bugünləri müraciətim heçdir mi? Dəyərlər yalanlar, nə boş boğaz qeyirsən? Aydındır mı? Mən hesab eləyirəm ki, qeyrətdə olanlarımız var. Elə insanlar var idi, əskərim var idi ki, 1 metr boyu var idi. Görən boydan, qrantamiyot razmerindeydi. Cəsarətli. Sifətinə baxırdın, deyirdin ki, bundan döyüşən olar. Amma elə qəhrəmanlıq göstərir ki, gözümün qarşısında. Bu hadisələri təbliğ eləmək lazımdır. Eləmişik də. Mən elə biləm Azərbaycan sadəcə olaraq eləməyən bilirsən kimdir? ATV, nə biləm, BTV, İTV. Nə qədər yalan danışırlar, nə qədər ləyaqətsiz danışırlar, nə qədər insanın layiq olmadığı elə xarakterdə, elə ünsiyyətdə, elə formada deyirlər ki, ilahi, adamın o deyir, dəymişi durduruna çalıb tökülür. Belə şey olaraq.